الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله قال تعالى في كتابه الكريم يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يُصْلِحْ لَكُمْ أَعْمَالَكُمْ وَيَغْفِرْ لَكُمْ ذُنُوبَكُمْ وَمَنْ يُطِعِ اللَّهَ فَقَدْ فَازَ فَوْزًا عَظِيمًا أَمَّا بَعْدُ فَإِنَّ أَصْدَقَ الْكَلَامِ كَلَامُ اللَّهِ وَخَيْرَ الْهَادِي هَادِي مُحَمَّدٍ صَلَّى اللَّهُ تَعَالَى عَلَيْهِ وَسَلَّمَ وَشَرَّ الْأُمُورِ مُحْدَثَاتُهَا صَدَقَ رَسُولُ اللَّهِ صَلَّى اللَّهُ تَعَالَى عَلَيْهِ وَسَلَّمَ Uca Allah her şeyden önce her birimizi tekvalı olmaya davet edir, tekvalı olmaya çağırır. Çünkü bütün ibadetlerin başı tekvaya bağlıdır. Eğer bir insanın tekvası olmazsa, onun etmiş olduğu emellerden de bir netice hasıl olmaz. Nice ki Allah Subhanahu ve Taala Kur'an-ı Kerim'deki ayet-i kerimede buyurur ki: "Ye yuhellezine amenu in tettekullahi yec'al lekum furkana." Ey iman getirenler, eğer siz tekvalı olan insanlardan olmuş olursunuzsa, hiç şüphesiz ki Uca Allah sizin için çıkış yolu açacaktır. Bir Müslüman özüne karşı, ailesine karşı, dine karşı, ehli beyte karşı hiç şüphesiz tekvalı olması lazımdır. Çünkü Uca Allah'ın her birimizden talep ettiği, Allah Subhanahu ve Taala'nın istediği bir insanın tekvalı ve emellerinin hiç şüphesiz İslam'a göre olmasıdır. Hazreti Peygamber Aleyhisselam Uca Allah'ın talimlerini icra eden bir şahsdır. İlk önce talimler geldiği zaman, ilahi buyruklar geldiği zaman birinci peygambere gelirdi. Hazreti Peygamber onu öz hayatına, özüne tetbik eder, sonra diğerlerine söyler. Ve insanların herkesin de öz isteğiyle İslam dinini kabul etmesini istiyordu. Eğer bir insan öz isteğiyle İslam dinini kabul etmemişse ona mecbur olarak namaz kıldırmak mümkün değil. Veya İslam'ı isteğiyle kabul etmemiş bir insana mecburen oruç tutturmak, hac ibadetine göndermek veya zekat verdirmek mümkün olacak bir emel değil. Çünkü onun emelinde ihlas ve tekva olmamış olacaktı. Allah Resulü bütün peygamberliği boyunca 23 yıllık peygamberliği hayatında hiç zaman hiç kimseye mecbur etmedi ki İslam dinini kabul etsin. İslam dinini kabul etmeyen insanların hiçbirisini Resulullah kılınçla tebliğ edip kılınçla onu mecbur edip İslam dinine getirmedi. Resulullah Kur'an'ın ifadesiyle o bir tebliğçiydi. O Allah'tan gelen vehiyleri insanlara çattırmakla vazifesi onunla ibaret idi. Resulullah insanlara derdi ki: "Le ikrahe fiddin." Dinde mecburiyet yoktur. İsteyen kabul eder, kim istemiyorsa o da kabul etmeyebilir. Herkes dini meselelerde serbest idi. Mecburiyetten kimsenin dinini değiştirmemiş, kimseye Resulullah tebliğ etmemiş ki mütlak şekilde İslam dinini kabul edesin. La ikrahe fiddin. Dinde mecburiyet yoktu. Bildiğiniz gibi Allah Resulü Medine döneminde nihayet Mekke'ni fethedir. Mekke'nin fethi esnasında Umeyr İbni Vehb adında bir sahabe Resulullah'a gelip der ki: "Ya Resulullah," deyir, "Cuma kabilesinden Safvan İbni Umeyye, Umeyye oğullarından Safvan İslam dinini kabul etmemiş, İslam'a karşı hemşe düşmançılık güdmüş bir insan. İndi Mekke'ni terk edip
Məkkədən uzaqlaşır. Mənim səndən xahişim odur ki, ay Peyğəmbər deyir, sən ona aman verəsən. Resulullah onu geriyə çağırın söylüyor. Safvan Resulullahın yanına gəlir. Allah Resulundan aman istədiyini söylüyor. Peyğəmbərə deyir ki, sən mənə iki ay müddətinə vaxt ver ki, mən gedim bir düşünüm. Allah Resulü deyir ki, iki ay deyil, dörd ay sənə vaxt verirəm ki, get bir düşün, sonra gəl qərarını söylə deyir. Yəni Resulullah onu Məkkənin fakihi olaraq Peyğəmbər Məkkədədir. Amma bu insanı məcbur eləmir ki, o məcburən İslam dini qəbul etsin. Resulullah ona müsaidə edir, ona imkan yaradır, ona vaxt verir ki, getsin, düşünsün, öz istək və iradəsi ilə ya qəbul etsin, ya tərk etsin. Amma əsla onu məcbur eləmir. Çünki insan Peyğəmbərə görə çox şərəfli bir məxluqdur, çox şərəfli bir varlıqdır. Təsəvvür edirsinizmi ki, Allah Rəsulu Məkkədə Kəbəyə baxır, deyir ki, ey Kəbə, sən nə qədər əzəmətlisən, sənin qoxun, rayhən nə qədər xoşdur, amma Allah'a and olsun ki, bir müminin şərəf və izzəti Allah nəzərində səndən daha üstündür buyurur. İbn Abbas deyir ki, Allah Rəsulu Mədinəyə gəldikdən sonra Mədinədə Mədinə müqaviləsi bağlandı. Yahudilər, Xristiyanlar, bütpərəslər və müsəlmanlar. Peyğəmbər bunların arasında bir birlik yaratdı. Və ilk dəfə olaraq müsəlmanlarla qeyri-müsəlmanların arasında bir konstitusiya, Mədinə konstitusiyası təsis olundu. Bu konstitusiya əsasən kimsə kimsənin dininə və ya irqinə görə təhqir etməyəcəkdir, heç kimsə heç kimsəni məcbur eləməyəcəkdir. Əsas təməl şərtlərdən birisi bu idi. İnsan olduğundan dolayı hər kəsə hörmətlə yanaşılacaq və Mədinədə yaşayan Yahudilər, Xristiyanlar, bütpərəslər öz dinlərini sərbəst şəkildə icra edirdilər, yerinə yetirirdilər və kimsənin kimsə ilə də işi yox idi. Tolerant bir şəkildə Mədinədə ilk İslam devlətinin təməli qoyulmuşdu. İbn Abbas deyir ki, Məkkə dönəmində insanlar var idi ki, onların evlatları olmurdu və bu adamlar nəzir edərdilər. Nəzirlərində deyərdilər ki, bizim evladımız olsun, o evladımızı biz Yahudi edərik və ya Xristiyan edərik deyə nəzirlər edərdilər. Belə nəzirlə dünyaya gəlmiş evlatlar var idi ki, onlar Yahudilər idi və ya Xristiyan olmuşdular. Valideynlərinin təkidi və istəyi idi. Amma günün birisində ki, bunlar bu Yahudi qəbilələri Mədinəni tərk elədiyi zaman özləri ilə o Yahudiləşmiş uşaqları da özləri ilə götürürlər. Valideynləri təbii ki, narazılıqlarını bildirir. Çünki artıq valideynləri İslam dini qəbul eləmişdilər. Valideynlər Rəsulullaha gəlib deyirlər ki, ay Peyğəmbər, biz evlatlarımızın bəni Nadır qəbiləsi ilə getməsinin əleyhinəyik. Biz evlatlarımızın yanında qalmasını istəyirik və Nadır evlatlarından da evlatlarımızı, uşaqlarımızı ayırmaq istəyirik. İstəyirik ki, onları məcburiyyə müsəlman edir. Allah Rəsulü bilirsiniz nə söylüyor? Rəsulullah deyir ki, lə ikrahe fi din, Quranın ayəsidir. Dində məcburiyyət yoxdur, siz onu o uşaqları məcburiyyə geri qaytara bilmərsiniz və məcburiyyə İslam dininə gətirib müsəlman edə bilmərsiniz. Onlar seçimlərində müxəyyərdir və sərbəstdirlər. İstəyən qəbul edər, istəmirsə qəbul etməyər. Buyurur Peyğəmbər əleyhissalam. Və bu gənclər də təbii ki, sərbəst yollarına davam edirdilər. Yəni Allah Rəsulu insanları məcbur etmir ki, onlar məcburən dinlərini dəyişsinlər. Necran qəbiləsi var idi. Bu qəbilə xristiyan idi. Rəsulullahın yanına gəldilər. Peyğəmbərin məscidinə gəlib Peyğəmbərlə oturub İslam dini haqqında söhbətlər edirlər. Allah Rəsulü İslamın nə olduğunu, İslam dininin nələri təbliğ və təşviq etdiyini, nəyədən çəkindirdiyini bu insanlara söylüyor. Sonra Nəcranlılar, Xristiyanlılar, ibadətlərinin vaxtı gəlib çatdığı zaman Rəsulullahdan icazə istəyirlər və Məscid-i Nəbəvinin içərisində, bugünkü Peyğəmbər Məscidinin içərisində Xristiyanlıq qanun qaydalarına uyğun olan şəkildə ibadətlərini icra edirlər. Heç bir müsəlman, başda Allah Rəsulu
veya Resulullah'ın ehli beytinden heç kimsə qalxıb bu insanların ibadətlərinə meşatçılıq öyrətmirlər. Sərbəst şəkildə ibadət etmələrinə şərait yaradırlar. Hazreti Esma, Allah Resuluna gəlib bir gün deyir ki, ya Resulallah, mənim anam gəlib, mənim yanıma gəlibdir. Məkkədən Mədinəyə gəlib anam. Mənimlə görüşüb söhbət etmək istəyir. Mən müsəlmanam, anam müşrikdir. Mən anama qarşı mənim müamələm, ona qarşı münasibətim nə şəkildə olması lazımdır? Resulullah sallallahu aleyhi ve sellem Hazreti Esma'ya deyir ki, sən anana hörmət, qayğı və diqqətlə yanaş. O sənin anandır. Anana hörmət qoy söylüyor. Yəni, təbii ki, valideynin haqqı dinimizə görə çox yüksəkdir. Yəni, Allah Resulü dinindən dolayı, müşrikliyindən dolayı anasını kənara etsin deyil, ona hörmətlə yanaşmasını qızına, o ananın qızına təşviq edir və təbliğ edir. Sonra Peyğəmbərin yenə Allah Resulü zamanında bir gün Allah Resulü sahabələrlə oturmuş, bu zaman baxır ki, bir cənazə gətirilir. Resulullah ayağa qalxır. Sahabələr də Peyğəmbərə baxır, onlar da ayağa qalxır. Və Resulullah deyirlər ki, ay Peyğəmbər, bu keçən cənazə Yahudi cənazəsidir, o müsəlman cənazəsi deyil ki. Resulullah deyir ki, Yahudi olsa da o bir insan deyil mi? Deyir. İnsan olduğundan dolayı, uca Allah onu xəlq etdiyi üçün biz ona hörmət, qayğı və diqqətlə yanaşmalıyıq, söylüyor. Fikir verirsiniz mi? Peyğəmbər Əleyhissalam dininə görə heç kimsəni bir-birindən ayırmır. Dinindən dolayı o insanlara ağız büzmür, üzünü çevirmir. Bu Peyğəmbərin həyatında da bu şəkildədir, Əhl-i Beytdə də bu şəkildədir, sahabələr həyatında da bu şəkildə olmuşdur. Heç kimsənin dininə görə qılınc götürülüb məcbur edilməmişdi ki, İslam dinini qəbul etsin. Peyğəmbərin 23 illik həyatı boyunca əsla belə bir hadisə baş verməmişdir. Uca Allah Quranda ayələrin birisində buyurur ki, وَلَا تَسُبُّ الَّذ۪ينَ يَدْعُونَ مِنْ دُونِ اللّٰهِ Allah'tan qeyrisinə ibadət edənlərin ibadət etdiklərinə söyməyin. Söyməyin ki, فَيَسُبُّ اللّٰهَ عَدْوًا بِغَيْرِ عَلْمٍ Onlar da cehaletlerinden dolayı, cahilliklerinden dolayı dönüp sizin Allah'ınıza, yani yaradan olan tek Allah'a söylemesinler diyor. Ne kadar dikkat, ne kadar kaygı, ne kadar tolerantlık, ne kadar merhamet. Ki siz onların inandıklarına, her ne olursa olsun inandıklarına asla söylememelisiniz. Söylememelisiniz ki onlar da sizin dininize, sizin Allah'ınıza söyməsin buyurur. Yəni bunu Peyğəmbər həyatı boyunca şuar etmişdi. Allah Resulü o insanlara lekum dinikum veliyedin sizin dininiz sizədir. Bizim dinimiz de bizə də buyururdu. Yəni onları heç zaman məcbur etməz İslam dininə gəlməyə gəlmələri üçün fərqli-fərqli ünsürlərdən veya metodlardan əsla istifadə etməzdi. Hər zaman Resulullah tolerant, hər zaman mərhəmətli və şəfqətlə yanaşardı insanlara. Bundan dolayıdır ki, hətta sahabələrdən Usamə bir gün bir insan qorxusundan, qılınc qorxusundan bəlkə Lə iləhə illallah dediyi üçün Usamə onu öldürür. Xəbər Peyğəmbərə çatdığı zaman Allah Resulü dəfələrlə soruşur, deyir ki, Usamə sən Lə iləhə illallah deyən bir insanı öldürdün mü? Resulullah bu sözü 3 dəfə təkrar edir. Usamə deyir ki, o an fikirləşdim ki, mən kaş ki bu günə kimi İslam dinini qəbul etməmiş olaydım. Etməmiş olaydım ki, Allah Resulü bu acı sözləri də mənə söyləmiş olmayaydı, deyir. Yəni Allah Resulü insana insanlığından dolayı uca Allah'ın yaratmış olduğu, məhluk olduğundan dolayı həmişə qayğı və hörmətlə yanaşmışdı. Bizim dinimiz beləliklə başqa dinlərə qarşı hər zaman tolerant olmuş, həmişə hörmətlə yanaşmışdı. Çox təəssüf ki, bugün dünyada İslamofobiya baş alıb getməkdədir. İslam qorxusu
bəzi insanların qəlblərində, canlarında var. Əslində bizim dinimiz yalnız mərhəmət, yalnız şəfqət dinidir. Fikir verirsinizmi ki, müsəlmançılıqda peyğəmbərləri birini digərindən seçmək əsla yoxdur. Allah Rəsulu dəfələrlə hədislərində məni bir başqa peyğəmbərə haqqında ondan üstün olduğumu əsla söyləməyin demişdi. Ondan dolayıdır ki, biz evlatlarımızın adını İsa qoyuruq, Musa qoyuruq, İbrahim qoyuruq. Amma dönüb əks qütbdən baxdığımız zaman görmüş olarıq ki, heç bir başqa dinə mənsub olan insanlar Məhəmməddir, Əlidir və ya digər adları, müsəlman adların heç birini əsla qoymazlar. Yəni, biz bütün dinlərin bir mənbədən gəldiyini bilir və o şəkildə inanırıq ki, bütün dinlərin göndərən bir sahibi var. O da heç təbii ki, səmavi dinlərin göndərəni şübhəsiz ki, Allahdır. Uca Allahın bizdən istədiyi məsələlərdən birisi də, necə ki, Quran-ı Kərimdə buyurur, وَالْفِتْنَةُ اَكْبَرُ مُنَ الْقَتِلِ buyurur. Fitnə fəsad törətmək, insan öldürməkdən, qətildən daha böyük, daha ağır günahlardan biridir söylüyor. Yəni, insan qətil törətməməli. İnsan fitnə fəsad çıxartmamalıdır. Çünki fitnə fəsad çıxartmaq İslam dinində qəbul olunacaq davranış və əməllərdən deyil. Bəzi mühaddislər indi söyləyəcəyim hədisin haqqında zəif hədisdir söylüyorlar. Amma məna itibarilə bəlkə də ayəni bir az da geniş şəkildə açacaq bir kəlamdır, bir buyruqdur Allah Rəsuluna. Buyurur ki, Əl-fitnətü naim. Fitnə yatıbdır, yuxudadır. Lənəllahu mən aykazaha. Kim fitnəni oyadarsa, Allahın lənəti onu oyadanın üzərinə olsun söylüyor. Ona görə, əziz dostlar, biz bütün həyatımız boyunca İslam'a uyğun çalışmışıq ki, yaşayaq. Ölkəmizdə müsəlmanlar arasında heç bir fitnə fəsad çıxmasın, hər şey xoş ünsiyyətlə davam eləsin, tolerant şəkildə, qarşılıqlı hörmət şəkilində biri digərinin kitabını yandırıb, biri digərinin kitabını hörmətsizliyi eləməsin. Hər kəs bir-birinə bir mənbədən gəldiyi üçün hər birimizi şübhəsiz yaradan Allah, hər birimiz Allahdan gəldiyimiz üçün hər kəsə də hər zaman hörmət və qayğı ilə yanaşmalıyıq. Yenə bugünkü xütbəmi Həzrət İbrahimin o gözəl və möhtəşəm duası ilə yekunlaşdırıram. Allahümmə cəl həvvəl bələdə əminə. Allahım, sən bizim bu elimizi, obamızı, vətənimizi əminamanlıq yurdu olaraq qərar ver. Əqulu qovlə həzə əstəğfirullah li və ləkum. وَلِسَائِرِ الْمُؤْمِنِينَ